Hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Dövlət Dəniz və Liman Agentliyinin təqdimatında Maritime Talks-u izləyirsiniz. Bugün çox vacib və aktual bir mövzu ətrafında bir araya toplaşmışıq. Ekoloji təhlükəsizlik və dayanıqlı gələcək. Xüsusilə Xəzər dənizi kimi strateji və unikal bir ekosistem üçün bu mövzu sadəcə bugünün yox, eləcə də gələcək nəsillərin taleyini həll edən önəmli bir məsələdir. İqlim dəyişiklikləri, su səviyyəsinin azalması, çirklənmə problemləri və insan fəaliyyətinin təsiri fonunda bu mövzu artıq bizim seçimimiz yox, daha çox öhdəliyimiz halına gəlib. Elə bu mövzu ətrafında biz çağırışlara hansı cavabları veririk? Bu sahədə hansı işlər aparılır və ən əsas da gələcəkdə bizi nələr gözləyir? Bu və digər suallara cavab tapmağa çalışacağıq. Həmsöhbətim isə Dövlət Dəniz və Liman Agentliyinin Dəniz Ətraf Mühitinin Mühafizəsi şöbəsinin müdiri Fərid Murtuzovdur. Fərid müəllim, xoş gəlmisiniz. Xoş gördük Rəşad müəllim. Fərid müəllim, icazənizlə elə cari vəziyyətdən başlayaq mövzumuza. Azərbaycan hal-hazırda bu sahə üzrə, yəni Dəniz Ətraf Mühitinin Mühafizəsi üzrə hansı beynəlxalq konvensiyalara və beynəlxalq sənədlərə qoşulub? Ümumiyyətlə Azərbaycan bu beynəlxalq arenada ətraf mühitin mühafizəsi ilə bağlı görülən beynəlxalq təşəbbüslərə daim qoşulur, öz töhfəsini verir. Ətraf mühitin mühafizəsi ilə bağlı bir sıra konvensiyalara qoşulmuşuq ölkə olaraq. Bunlardan sırf dəniz ətraf mühitin mühafizəsinə ilə əlaqəli olanları Xəzər dənizinin dəniz ətraf mühitin mühafizəsi haqqında çərçivə konvensiyasıdır. Dənizin tullantılar və digər materiallarla çirklənməsinə qarşı konvensiya, beynəlxalq konvensiya var. Buna London konvensiyası deyilir və nəhayət dənizin gəmilərdən çirklənməsinə qarşı beynəlxalq konvensiya, buna Marpol konvensiyası da deyilir. Belə başa düşdüm ki, Marpol konvensiyası sırf gəmilərdən yaranan müəyyən o çirklənmələr. Bəli, sırf gəmilərin fəaliyyəti ilə əlaqədar yaranan çirklənməyə nəzarəti həyata keçirilən konvensiya Marpol konvensiyasıdır. Bəs Marpol konvensiyasının tətbiqində hər hansısa bir çətinliklərlə biz üzləşirikmi? Yəni həm gəmilərin fəaliyyətində bir növ müəyyən tənzimləmələri həyata keçirmək lazımdır, həm də avtomatik olaraq çirklənmənin qarşısını almaq lazımdır. Marpolun tətbiqində nə kimi bizdə əngəllər yarana bilər? Əslində qanunvericiliyin, ümumiyyətlə konvensiyaların tələbi ətraf mühitin maksimum dərəcədə mühafizəsini təşkil etməkdən ibarətdir. Yəni təbiidir ki, antropogen fəaliyyət varsa ətraf mühitə təsirlər də olacaq. Bunun tam qarşısını almaq mümkün deyil, amma konvensiyalar istəyir ki, bunu sıfıra endirsin. Yəni məqsəd sıfıra endirməkdir. Yəni hansısa dövr ərzində tullanmanın minimum səviyyəyə çatdırılmasıdır. Sözsüz ki, bunun sıfıra çatdırılması da müəyyən çətinliklərdən keçir. Çünki texniki məsələlər var. Gəmilərin həmin o texniki tələblərə cavab verməsi məsələsi var. Bunun hazırki dövrdə, hazırki texniki vəziyyətdə bunun təmin edilməsi biraz çətinliklər törədir. Amma düşünürük ki, gələcəkdə ola bilsin ki, texnika və texnologiya inkişaf elədikcə ətraf mühitə təsirsiz gəmiçilik fəaliyyətinin təmin olunması mümkün olacaq. Aydın. Biz müəyyən bu konvensiyalardan irəli gələn beynəlxalq öhdəlikləri öz üzərimizə götürürük. Bu öhdəliklər, yəni beynəlxalq qanunvericilik eyni zamanda bizim yerli qanunvericiliyə uyğunlaşdırılırmı? Uyğunlaşdırılırsa bu fəaliyyət ümumiyyətlə necə tənzimlənir? Ümumilikdə deyim ki, təkcə Azərbaycanda yox, dünyanın demək olar ki, hər yerində o ətraf mühitin mühafizəsi ilə bağlı qanunlar qüvvəyə minirsə, bu qanunların məqsədi ətraf mühiti mühafizə eləməkdir. Milli qanunvericilik sistemində ətraf mühitin mühafizəsi ilə bağlı bir sıra qanunvericilik aktları mövcuddur və bunlar da beynəlxalq konvensiyaların, beynəlxalq qanunvericiliyin tələbləri ilə üst-üstə düşür. Çünki hər ikisinin məqsədi eynidir. Lakin sırf hansısa konvensiyasının, konkret konvensiyanın tətbiqi ilə bağlı qanunvericilik aktlarının eyniləşdirilməsi ilə bağlı bəzi uyğunsuzluqlar, daha doğrusu boşluqlar mövcuddur. Hazırda agentlik tərəfindən bu boşluqların da aradan qaldırılması, yəni müvafiq qanunverici aktlarının hazırlanması, aidiyyatı qurumlar tərəfindən təsdiqlənməsi üzrə işlər aparılır. Bəs agentlik tərəfindən bu mövzuyla bağlı başqa yeni layihələr planlaşdırılırmı və ya yeni qanunvericilik layihələri yaxında biz görə bilərikmi bununla bağlı? Dediyim kimi, biz bir sıra layihələr hazırlamışıq. Hansı ki, deyək ki, mən konkret deyim, Marpol konvensiyasının bir sıra tələbləri var ki, bunlar
özü normalar müəyyənləşdirmir, lakin ölkələrə tələb qoyur ki, ölkələr tərəfindən regional xüsusiyyətlər nəzərə almaqla, milli və regional xüsusiyyətlər nəzərə alınmaqla qaydalar müəyyənləşdirilməlidir, tələblər müəyyənləşdirilməlidir. Bununla bağlı ölkəmiz tərəfindən bəli, bir sıra qanunverici aktları hazırlanıb və layihələr hazırlanıb, hazırda aidiyyatı qurumlarla razılaşdırma mərhələsindədir. Bundan əlavə olaraq biz ölkə olaraq, siz yeni qaydalar dediniz, biz ölkə olaraq bəzi digər beynəlxalq dəniz təşkilatının konvensiyalarına da qoşulmağı planlaşdırmışıq. Biz bundan bağlı agentlik tərəfindən aidiyyatı qurumlara əsaslandırılmış təkliflərimiz göndərilmişdir. Əgər təkliflər qəbul olunarsa və bu konvensiyalar Azərbaycan Respublikası tərəfindən ratifikasiya olunarsa, gəmiçilik fəaliyyəti ilə əlaqədar yeni qaydalar və qüvvəyə minəcəkdir. Yəni bu Azərbaycan üçün yeni qaydalar olacaq. Fərid müəllim, yəqin ki, biz belə deyə bilərik də, ümumi olaraq qanunvericilik hər şeyə 100% nəzarət eləyə bilməz təbii ki, çünki burada müəyyən fəaliyyətin də çərçivələnməməsi üçün müəyyən şeylər artıq da sərbəst olmalıdır. Və bu sərbəstlikdən irəli gələn hal-hazırda hansı çirklənmə tendensiyaları var ümumiyyətlə? Mən sərbəstlikdən irəli gələn çirklənmə tendensiyası deməzdim. Bəzən olur ki, texniki səbəblərdən, yəni yaranan çirklənmələr meydana gəlir. Əsasən mən agentlikdə fəaliyyətim dövründə ən çox müşahidə olunan, Xəzər dənizində ən çox müşahidə olunan çirklənmə halları bu təəssüf hissi ilə qeyd edirəm ki, dənizin səthində neft ləkələri olmuşdur. Biz daha çox bunu müşahidə eləmişik və araşdırma təhlillər də göstərmişdi ki, bunlar adətən gəmiçilik fəaliyyəti ilə əlaqədar deyil. Bilirik ki, Sovetlər dönəmindən Xəzər dənizində bu karbohidrogen ehtiyatlarının o istismarı, hasilatı başlanılmışdır və həmin dövrdə də hasilat işləri başlanıb və istismarı başa çatmış quyular var, hansı ki quyunun ehtiyatı bitibdir. Həmin o quyular koroziyaya uğrayaraq dağınıb, su səthində heç bir əlamət görsənmir, lakin dənizin dibində o quyunun qalıqları var. Həmin quyulardan periodik olaraq müəyyən miqdarda neft sızmaları baş verir. Bu dənizi neftlə çirklənməsinə səbəb olur. Yer gəlmişkən qeyd edeyim ki, bu dənizdə bu istismar müddəti başa çatmış estakadalar, hətta bu quyularla bağlı Nazirlər Kabineti tərəfindən bir tapşırıq verilmişdir və bu tapşırıq əsasında kompleks tədbirlər planı hazırlanmışdır. Düşünürəm ki, kompleks tədbirlər planında nəzərdə tutulan işlər yerinə yetirildikdən sonra, yəni bu icrası başa çatdıqdan sonra mövcud problem, yəni dənizin bu çirklənmə, neftlə çirklənməsi problemi də aradan qaldırılması mümkün olacaq. Çünki tədbirlər planında bu quyulardan sızmaların qarşısını almağa məqsədlənmiş bir sıra tədbirlər mövcuddur. Fərid müəllim, bəs biz bu mövzularla bağlı nə dərəcədə narahat olmalıyıq, panikaya ehtiyac varmı? Yəni insan fəaliyyəti nəticəsində hər hansısa bir kiçik bir boşluq, kiçik bir səhv yekununda böyük bir ekoloji fəlakətə yol aça bilər? Təbii ki, yol aça bilər. Gəmiçilik fəaliyyəti ilə əlaqədar ən təhlükəli vəziyyətlər neft və ya digər təhlükəli kimyəvi maddələri daşıyan gəmilərlə, tankerlərlə bağlı olur. Belə gəmiləri istismar edən, idarə edən gəmi heyəti tərəfindən bu təhlükəsizlik qaydalarına, yük əməliyyatlarına, yükləmə boşaltma normalarına, yükün daşınması qaydalarına, yükün miqdarı məsələləri və sözsüz ki, gəminin texniki sazlığı məsələləri, nəzarət mexanizmlərinin sazlığına xüsusi diqqət yetirilməlidir. Çünki hər hansı nasazlıq və yaxud da hər hansı riskin düzgün qiymətləndirilməməsi, misal üçün hava şəraiti ilə bağlı risklərin düzgün qiymətləndirilməməsi yekunda gəminin qəzaya uğramasına nəticələnə bilər. Bu da ətraf mühitdə belə bərpası çətin olan, hətta bəlkə də mümkün olmayan, uzun illər tələb edən çirklənməyə səbəb ola bilər. Hətta biomüxtəlifliyin məhv olmasına, hətta insanların tələfatına səbəb ola bilər. Yəni düşünürəm ki, belə gəmilərdə fəaliyyət göstərən digər gəmilərlə əlaqəlidir. Yəni bütün gəmi heyəti gəminin texniki saz vəziyyətdə istismarını təmin eləməlidir, amma dediyim kimi neft və digər kimyəvi maddələri daşıyan, yəni ətraf mühit üçün xüsusi təhlükəli olan maddələri daşıyan
tankerlərin və gəmilərin heyəti daha diqqətli olmalıdır. Aydındır. Hal-hazırda cəmiyyəti mənə elə gəlir ki, düşündürən əsas suallardan biri məhz Xəzər dənizində su səviyyəsində olan dəyişikliklərdir. Bu dəyişikliyin necə bir ekoloji təsiri gözlənilir yekunda və həmçinin agentlik bu sahədə hansı işlər aparır? Bu biraz mürəkkəb məsələdir. Nəyə görə? Çünki Xəzər dənizinin səviyyəsinin enməsi həm iqlim, həm geoloji amillərlə əlaqəlidir. Bunun proqnozlaşdırılması da bir qədər mürəkkəb məsələdir. Yəni proqnoza görə tədqiqatçılar belə proqnozlaşdırırlar ki, Xəzər dənizinin səviyyəsi təxminən 8-9 metrə qədər düşmə ehtimalı var sonuncu, yəni növbəti 100 il ərzində. Hətta digər bir proqnoza görə deyirlər ki, 2050-ci ilə qədər Xəzər dənizinin səviyyəsinin enməsi gözlənilir. Lakin düşünürəm ki, bunun dəqiq proqnozlaşdırılması bir qədər çətindir və verilməsi mümkün deyil. Bunun səviyyə enməsinin nə dərəcədə enməsindən asılı olaraq təsirləri də müxtəlif ola bilər. Hazırda müşahidə olunan enmə biomüxtəlifliyə, Xəzər dənizinin biomüxtəlifliyinə öz təsirini göstərir. Yəni səviyyənin enməsi ilə suyun fiziki kimyəvi parametrləri dəyişir. Eyni zamanda sahil xəttində baş verən dəyişikliklər, suyun çəkilməsi nəticəsində balıqların kürü tökmə yerlərinin yox olması, xüsusən nərə balığının kürü tökmə yerlərinin yox olması Xəzər dənizində biomüxtəlifliyin azalmasına səbəb olur. Amma eyni zamanda bu ekoloji təsirlərlə bərabər suyun səviyyəsinin enməsi həm də gəmiçilik fəaliyyətinə öz mənfi təsirini göstərir. Çünki suyun səviyyəsi dəyişəndə həm həddindən artıq artması, suyun səviyyəsinin qalxması, həm də onun enməsi liman infrastrukturlarından istifadəni çətinləşdirir. Bu zərurət yaradır ki, əlavə olaraq liman akvatoriyalarında dib dərinləşdirmə işləri aparılsın. Eyni zamanda mən bayaq qeyd elədiyim kimi Xəzər dənizində Sovetlər dövründən qalmış bu istismar müddəti başa çatmış estakadalar, quyular, neft quyuları var. Dayazlaşma nəticəsində onların da su altında qalan hissələri gəmiçilik fəaliyyəti üçün müəyyən təhlükə yaradır. Onlarla gəmilərin həmişə istifadə elədiyi marşrutlarda gəmilər üçün bir maneə yaranır. Bəzən onun əvvəlcədən görülməsi mümkün olmur və həqiqətən bu qəza təhlükəsi yaradır. Yəni əgər belə hadisələr baş verərsə, sualtı maneələrlə toqquşmalar baş verərsə, bu insan tələfatı və yaxud da ətraf mühitin çirklənməsi ilə nəticələnən, yəni bir qəzalarla nəticələnə bilər. Bayaq qeyd elədiyim kimi bununla bağlı kompleks tədbirlər planı hazırlanmışdır. Həmin o kompleks tədbirlər planında, yəni bu sualtı maneələrin də aradan qaldırılması, yəni çıxarılması öz əksini tapmışdır. Düşünürəm ki, kompleks tədbirlər planında göstərilən tədbirlər icra olunduqdan sonra bu mövcud problemlər aradan qaldırılacaq. Yəni su səviyyəsinin enməsinin də yaratdığı təhlükələrin bir hissəsi aradan qaldırılmış olacaq. Amma burada yalnız məsələ su səviyyəsinin enməsindən irəli gəlmir də. Belə başa düşürəm ki, dənizçilər öz iş ekosistemlərini qorumaq üçün elə ilk növbədə özlərindən başlamalıdırlar fəaliyyətlərinə. Təbii. Burada bir növ səhv anlaşılma olur bəzən ki, gəmilər sırf sahildən kənarlaşdığı halda müəyyən tullantıları və emissiyalarla dənizləri çirkləndirə bilirlər. Lakin eyni zamanda bu proses limanda da gedir. Yəni limandan kənarda, həmçinin limanda tullantıların və emissiyaların idarə olunması ilə bağlı hansısa bir konkret bir tələblər var? Var, bəli. Ümumiyyətlə bayaq qeyd elədiyim kimi bu sahəni tənzimləyən əsas beynəlxalq sənəd, beynəlxalq qanunvericilik Marpol konvensiyasıdır. Konvensiyanın tələbləri var. Konvensiyaya görə ümumiyyətlə liman akvatoriyasında tullantıların su mühitinə atılması qadağandır. Amma müəyyən növ tullantılar var ki, bunlar sahildən müəyyən məsafədən sonra dənizə axıdılmasına yol verilir. Bu da xüsusi emaldan keçdikdən sonra, misal üçün gəmidə formalaşan çirkab sular su təmizləyici qurğuda təmizləndikdən sonra dənizə atılmasına yol verilə bilər. Eyni zamanda qida tullantıları da xüsusi o emaldan keçirilərək, yəni xüsusi müəyyən ölçüdə xırdalandıqdan sonra o dəniz mühitinə atıla bilər. Bu da yenə dediyim kimi dəniz liman ərazisi akvatoriyasından kənarda müəyyən sahildən müəyyən məsafədə icazə verilir. Lakin
Əsasən bu tələblər dünya okeanına aid olan tələblərdir. Azərbaycanın bu xaricdə fəaliyyət göstərən gəmilərində buna riayət olunur. Xəzər dənizində isə biraz tələblər fərqlidir. Hazırda Xəzər dənizinə hansısa tullantıların atılmasına, axıdılmasına icazə verilmir. Xəzər dənizində fəaliyyət göstərən bütün gəmilərimiz gəmidə formalaşan tullantıları liman qəbul edici qurğulara təhvil verməlidirlər. Yəni limanlara yan alan gəmilərin tələbinə uyğun tullantıları qəbul edici qurğular olmalıdır. Bəs bu tələblərlə bağlı bir nəzarət funksiyası var. Yəni biz hardan bilə bilərik ki, gəmilər həqiqətən də tullantıları dənizə yox, orada qeyd olunan xüsusi bölmələrə təhvil verirlər? Var, bəli, buna nəzarət mexanizmi var. Əvvəlcə deyim ki, liman qəbuledici qurğularla bağlı bir qanunverici aktı layihəsi hazırlanmışdır. Orada tələblər göstərilir ki, limanlar hansı qurğularla, hansı formada təchiz olunmalıdır. Həmin layihə hazırda müvafiq qurumlarla razılaşdırma mərhələsindədir. Digər tərəfdən nəzarətə gəldikdə isə hər bir gəmidə zibil əməliyyatları jurnalı deyə bir jurnal var. Bura gəmidə tullantılarla bağlı yerinə yetirilən əməliyyatlar qeyd olunur. Onlar əgər gəmi heyəti, gəmidə tullantıların əldə olunmasına cavabdeh şəxs tərəfindən hansısa bir tullantı limana təhvil verilibsə, bununla bağlı hökmən həmin o jurnalda müvafiq qeydiyyat aparılmalıdır. Bizim agentliyin müfəttişləri tərəfindən aparılan yoxlamalarda da həmin o qeydiyyat jurnalları mütləq şəkildə yoxlanılır. Fərid müəllim, bəs dəniz ətraf mühitinin mühafizəsi ilə bağlı hər hansısa maarifləndirmə işləri və ya ictimai təşəbbüslər bu tərzdə bir plan var? Var, bəli. Biz ümumiyyətlə 2026-cı il ərzində limanlarda, yəni fəaliyyətdə olan limanlarda tullantıların əldə olunması ilə bağlı maarifləndirmənin keçirilməsi nəzərdə tutmuşuq. Bura bu maarifləndirməyə beynəlxalq qanunvericiliyin tələbləri, həm milli qanunvericiliyin tələblərinə dair məlumatlar daxil olacaqdır. Bu limanda fəaliyyət göstərən işçilər tərəfindən o tullantıların əldə olunmasına cavabdeh olan əməkdaşların tullantılarla hansı formada davranmalı, necə onları idarə etməsi tələb olunduğuna dair məlumatları verəcəyik. Bunu planlaşdırmışıq inşallah 2026-cı ildə həyata keçirilməyi. Bundan əlavə olaraq bizim bayraq və liman nəzarəti müfəttişlərimiz tərəfindən siz bilirsiniz ki, daimi olaraq gəmi yoxlamaları həyata keçirilir. Onlar da öz növbəsində gəmilərdə hər hansı bir uyğunsuzluq aşkar etdikdə bununla bağlı bu uyğunsuzluğun hansı fəsadlara yol aça biləcəyi ilə bağlı bir maarifləndirmə keçirirlər. Bu uyğunsuzluğun aradan qaldırılması ilə bağlı öz tövsiyələrini verirlər. Bu da bir növ maarifləndirmədir və düşünürəm ki, çox effektiv bir maarifləndirmə metodudur. Doğrudur, tamamilə razıyam. Bəs növbəti illər ərzində Xəzər dənizində sırf ekoloji təhlükəsizliyin təmin olunması və təhlükəsizliyin daha üst səviyyəyə artırılması ilə bağlı hər hansısa bir plan gözlənilir? Məlumat üçün bildirirəm ki, Azərbaycan Respublikasının dəniz nəqliyyatı strategiyası layihəsi Dövlət Dəniz və Liman Agentliyi tərəfindən hazırlanmışdır. Bu strategiya 2026-2036-cı ilədək olan dövrü əhatə eləyir. Strategiyaya təbii ki, dəniz ətraf mühitinin mühafizəsi ilə bağlı tədbirlər də daxil edilmişdir. Bura əsasən gəmilərdən və limanlardan atmosfer havasının çirklənməsinin qarşısının alınması ilə bağlı tədbirlərdir. Eyni zamanda biz Beynəlxalq Dəniz Təşkilatının konvensiyalarına da digər dəniz ətraf mühitinin mühafizəsi ilə bağlı konvensiyalarına qoşulmağı da strategiyaya daxil eləmişik. Bununla bağlı təhlillər aparılmışdır. Hazırda konvensiyalarla bağlı, yəni əsaslandırılmış təkliflərimiz aidiyyatı dövlət qurumları, orqanları tərəfindən baxılmaqdadır. Düşünürük ki, bu konvensiyaların tələbləri yerinə yetirilərsə, bunun milli qanunvericiliyə implementasiyası təmin olunarsa, dəniz ətraf mühitinin mühafizəsinin daha yaxşı təşkil olunması təmin olunacaqdır. Bəs qeyd etdiyiniz dəniz ətraf mühitinin mühafizəsi ilə bağlı sırf olan 3 konvensiyalar, bu konvensiyalar hansılardır? Bəli, bunlar
Antifouling konvensiyasıdır, Nairobi konvensiyası və balast sularının nəzarət haqqında beynəlxalq konvensiyadır. Fərid müəllim, bildiyiniz kimi biz dövlət olaraq, ölkə olaraq Beynəlxalq Dəniz Təşkilatının üzv dövlətlərinin audit sxemi çərçivəsində növbəti beynəlxalq audita hazırlaşırıq. Bu beynəlxalq audit çərçivəsində müxtəlif istiqamətlər üzrə müəyyən yoxlamalar aparılacaq. Sırf dəniz ətraf mühitinin mühafizəsi üzrə yoxlamalardan necə keçməyi düşünürsüz? Ümumiyyətlə bunun nəticəsi nə olacaq? Siz necə düşünürsüz? Sözsüz ki, bu audit proqramına dəniz ətraf mühitin mühafizəsi ilə bağlı yerinə yetirilən tədbirlərin auditi daxildir. Düşünürəm ki, auditdən keçməyin, yəni belə müsbət mənada keçməyin bir yolu var ki, beynəlxalq konvensiyaların tələblərinin yerinə yetirilməsi. Biz zaten ölkədə gəmiçilik sahəsində, yəni yerinə yetirilən tədbirlər konvensiyaların tələblərinə uyğun şəkildə yerinə yetirilir. Buna agentlik tərəfindən də nəzarət olunur və agentliyin əməkdaşları, yəni dövlət bayraq və liman nəzarəti müfəttişləri, hətta limanlarda fəaliyyət göstərən əməkdaşlar, hətta agentlikdə bizim şöbəmiz tərəfindən, Dəniz Ətraf Mühitin Mühafizəsi şöbəsinin əməkdaşları tərəfindən mütəmadi olaraq gəmilərdə və limanlarda yoxlamalar, monitorinqlər, müşahidələr keçirilir və gəmilərdə yerinə yetirilən işlərin konvensiyaların tələblərinə uyğunluğuna nəzarət olunur. Yəni bu formada təşkil olunmasına nəzarət olunur. Eyni zamanda bayaq da qeyd elədiyim kimi beynəlxalq konvensiyaların milli qanunvericiliyə implementasiyasından bağlı agentlikdə işlər aparılır. Tək bizim şöbə tərəfindən yox, digər agentliyin digər struktur bölmələri tərəfindən də işlər görülür. Yəni şöbəmiz tərəfindən son 2 il ərzində təxminən 30-dan artıq hətta yeni qanunvericilik aktı layihəsi hazırlanmışdı. Bunların bir qismi agentlik daxili istifadə üçün, yəni prosedurlardan ibarətdir. Əsas hissəsi isə milli qanunvericilik aktları, yəni aidiyyatı dövlət qurumları tərəfindən təsdiqlənən milli qanunvericilik aktlarından ibarətdir. Çox sağ olun məlumat üçün və inanırıq ki, ölkə olaraq bu yoxlamalardan yüksək səviyyədə biz artıq keçəcəyik. Təbii ki, biz əlimizdən gələn hər şey eləyirik ki, biz yüksək səviyyədə keçək auditə. Bəs müəyyən beynəlxalq standartlar var. Belə deyək də, artıq rəqəmsallaşma dövrüdür və süni intellekt bir çox sahəyə artıq həyatımızda təsir göstərib. Sırf dəniz ətraf mühitinin mühafizəsi sahəsinə süni intellekt artıq öz təsirini göstəribmi? Göstərməyibsə, gələcəkdə bununla bağlı nə düşünürsüz? Necə bir təsir göstərə bilər? Əslində göstərməkdədir. Bu milli səviyyədə deməzdim. Əsasən inkişaf etmiş ölkələrdə bu süni intellektdən istifadə olunur. Məsəl üçün gəmilərdə gəmi marşrutlarının seçilməsi və yaxud da və s. digər sahələrdə süni intellektə müraciət olunur. Eyni zamanda ətraf mühitin mühafizəsi ilə də bağlı elektronlaşma, avtomatlaşma bu sistemlər tətbiq olunur. Düşünürəm ki, Azərbaycanda da bu istiqamətdə addımlar atıla bilər. Misal üçün monitorinq və nəzarət sistemi ətraf mühit üzrə, yəni belə yerinə yetirilən işlərə və yaxud da görülən tədbirlərə monitorinq və nəzarət sisteminin elektronlaşdırılması mümkündür. Eyni zamanda məlumat olaraq qeyd edirəm ki, gəmilərdə, yəni gəminin növündən, tipindən asılı olaraq konvensiyanın tələblərinə uyğun şəkildə gəmi planları hazırlanaraq istifadə olunur. Həmin gəmi planlarının qarşımıza gələn ildə elektronlaşdırılması, yəni bu planın həm müraciət edənin elektron şəkildə agentliyə müraciət eləməsi və təsdiqlənmə prosedurunun da elektron şəkildə yerinə yetirilməsi nəzərdə tutulubdur. Bu da elektronlaşma ilə bağlı görülən işlərə aiddir. Eyni zamanda yeni bir təklifimiz var ki, bu gəmilərdə bayaq qeyd elədiyim ki, bu jurnallar var, müvafiq qeydiyyat jurnalları dəniz ətraf mühitin mühafizəsi ilə bağlı, yəni Marpol konvensiyasının tələblərindən irəli gələn bu jurnalların da elektronlaşdırılması nəzərdə tutulubdur. Bununla bağlı bir təkliflərimiz var. İnşallah bu istiqamətdə də işlər görəcəyik. Ümid edirik ki, uğurlu olar. İnşallah. Bəs bu sahənin mütəxəssisi olaraq siz Xəzər dənizini gələcəkdə necə görmək istəyərdiniz? Mən təkcə bu sahənin mütəxəssisi yox, mənə elə gəlir hər bir normal təfəkkürə malik olan insan nəinki Xəzər dənizini, hətta həmçinin ətraf mühiti sağlam, təmiz və ekoloji problemlərdən azad görmək istəyər. Yəni siz də qeyd elədiyiniz kimi Xəzər dənizi unikal bir kompleksi, onun özünə məxsus ekosistemi var.
Hamımız bilirik ki, nərə balığının əksər hissəsi, təxminən 90%-ə qədər dünyada olan nərə balığının Xəzər dənizində məskunlaşıbdır. Bunun miqdarında kəskin azalma müşahidə olunur. Həmçinin antropogen faktorların təsiri nəticəsində, yəni dəniz ekosisteminə mənfi təsirlər göstərmişik. Bunun biomüxtəlifliyinin sıradan çıxmasına səbəb olubdur. Misal üçün, Xəzər dənizində bu son dövrlər kikə balığının, yəni azalması müşahidə olunur. Nərə balığını artıq qeyd elədim. Bu da kikə balığının da azalmasını mütəxəssislər antropogen faktorların təsirindən yarandığını qeyd edirlər. Xüsusən də bu gəmiçilik fəaliyyətindən əlaqələndirilir. Çünki invaziv növlərin, yəni gəmilərin balast sularında gətirilən Xəzərə aid olmayan digər canlıların təsirindən yaranmışdır ki, Xəzər dənizində kikənin miqdarı azalmışdır. Yəni, düşünürəm ki, beynəlxalq konvensiyaların, milli qanunvericiliyin tələblərinə ciddi riayət etməklə Xəzər dənizini, ümumiyyətlə ətraf mühitimizi ekoloji problemlərdən qorumaq mümkündür. Xəzər dənizi ilə bağlı ekoloji problemləri vurğulayanda burada müəyyən bir stereotip var da. Daha çox düşünülür ki, bu dəniz ətraf mühitinin mühafizəsi dənizçilərin üzərinə düşən öhdəlikdir. Əslində isə bu bir növ cəmiyyəti maraqlandıran önəmli bir məsələdir və cəmiyyətin ümumi bir öhdəliyidir. Siz öz növbənizdə bu sahənin mütəxəssisi kimi gənclərə, ümumi cəmiyyətə nə məsləhət görürsünüz? Necə davranmalıdırlar? Bu maraqlı sualdır. Əslində nəzərə alsaq ki, gəmiçilik fəaliyyətinə bir nəzarət var və beynəlxalq konvensiyalar, həm də milli qanunvericiliyi var. Gəmiçilik fəaliyyətinin ətraf mühitə təsirləri müəyyənləşdirilib və bu minimuma endirilməsi istiqamətində işlər görülür. Həqiqətən insan bəzən düşünür ki, dənizin çirklənməsi odur ki, dənizə hansısa tullantını atırsan və yaxud hansısa formada birbaşa dənizə təsir göstərsən. Əslində bu belə deyil. Yəni biz bilməliyik ki, hansısa dənizdən kənarda, yəni uzaq bir rayonda hətta belə oturan bir insan və yaxud orada fəaliyyət göstərən bir insanın dənizi çirkləndirmə ehtimalı var. Misal üçün, hansısa bir quru əraziyə atdığı tullantı yağış vasitəsilə çaylardan isə dənizə gətirilə bilir. Yəni uzaq rayondakılar belə dəniz ətraf mühitinin mühafizəsi üçün bir tədbirlər görə bilər. Daha doğrusu, nümunəvi davranmaqla, ətraf mühiti tullantılardan qorumaqla dolayısıyla dəniz ətraf mühitini qoruya bilərlər. Eyni zamanda atmosferin çirklənməsindən danışırıq. Bilirik ki, insan fəaliyyəti harda varsa, harda bu deyək ki, atmosfer emissiyalarının yaranması varsa, orada atmosferin çirklənməsi baş verir və atmosferin çirklənməsi də eyni zamanda dəniz ətraf mühitinin çirklənməsinə səbəb olur. Çünki atmosferə atdığımız tullantılar bu turşulu yağışların əmələ gəlməsinə səbəb olur və turşulu yağışların da son mənzili yenə dənizlərimiz hesab olunur. Yəni, mən hər bir kəsi səsləyirəm, hər bir kəsi dəvət edirəm ki, ətraf mühiti qoruyaq. Ətraf mühiti qoruduqda dolayısıyla biz dəniz ətraf mühitini də qorumuş olacaq. Fərdi müəllim, sahənin mütəxəssisi olaraq bildirdiyiniz dəyərli rəylər üçün, həmçinin suallarımıza verdiyiniz ətraflı cavablar üçün minnətdarıq. Çox sağ olun. Mən təşəkkür edirəm suallarınıza görə. Həqiqətən bu çox aktual bir məsələdir. Dəniz ətraf mühitinin mühafizəsi, ümumiyyətlə ətraf mühitinin mühafizəsi həqiqətən çox aktual məsələdir. Mən bir daha hər kəsi dünyamızı qorumağa çağırıram. Dünya bizim evimizdir. Gəlin onu qoruyaq.